Salam əziz izləyicilər, hər vaxtınız xeyir olsun. Bugün mən sizə yeni, gözəl, möhtəşəm bir mənzili çəkib təqdim edəcəm. Mənzilimiz yeni təmirdən çıxıb, çox gözəl zövqlə təmir olunur. Təmir vaxtı baha materiallardan istifadə edilib. Çox ideal bir mənzildir. Mənzilimizin kvadratı 130 kvadrat sahəyə malikdir. Qanun 3 otaqdır. Mənzilimiz yeni yasamalıdır. Alba uşaq bağçasının yanında olan yeni tikilidə yerləşir. 12 mərtəbəli yeni tiklinin 6-cı mərtəbəsində yerləşir. Əziz izləyicilər, videomuzu bəyənək, kanalımıza abunə olaq. Kanalımıza abunə olaq ki, yeni satışa çıxan mənzillərdən dərhal xəbərdar olaq. Hal-hazırda sizə mənzilin dəhliz xol hissəsini təqdim edirəm. Giriş qapısı qarşılayır. Bura bizim geniş ölçüyə malik olan belə bir xolumuzdur. Deməli, sol tərəfdə qonaq otağımız yerləşir, sanitar qovşağımız yerləşir, yataq otağımız yerləşir, mətbəximiz yerləşir, yataq otağımız və yaxud və sanitar qovşağımız yerləşir. Gördüyünüz kimi geniş xolumuz var. Təmir vaxtı bağlı materiallardan istifadə edilib, döşəmə laminatla döşənilib. İndi isə sizə ətraflı otaqları təqdim edim. Deməli, bura mənzilin qonaq otağıdır. Geniş sahəsi olan belə bir qonaq otağımız var. TV stend yığılıb. Qonaq otağımızda gördüyünüz kimi qonaq otağımızdan evamıza çıxışımız var. Mənzilin qabağı açıqdır. Gördüyünüz kimi evana çıxışımız var. Mənzil çox işıqlı, gözəl bir mənzildir. Mənzildə təmir olunub, təmirdən sonra mənzildə yaşayış olunub. Hal-hazırda da yaşayış yoxdur. İndi isə sizə digər otaqları təqdim edeyim. Buraya isə bizim birinci sanitar qovşağımızdır. Gördüyünüz kimi sanitar qovşağımız tam ideal təmirlidir. Duş kabin bütün aksesuarlarla təhsis olunub. Döşəmə granit mərmər istifoldan ibarətdir. Bura isə mənzilin yataq otağıdır. Geniş yataq otağı var mənzilimizin. Çox zövqlə təmir olunub. Təmir vaxtı zövqlə boyları seçim olunub. Bahalı boylardan seçilib. Gördüyünüz kimi yataq otağımızdan da eyvanımıza çıxışımız var. Əziz izləyicilər, mənzilimiz yerləşir Yeni Yasamalı Alba Uşaq Bağçasının yanında 12 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. Mənzilin istilik sistemi kombidir. Kombi aparatı quraşdırılıb, radiatorlar quraşdırılıb, tam işləyə vəziyyətdədir. İndi isə sizə digər otaqları təqdim edeyim. Mənzilin çox gözəl proyekti var, yəni genişdir hər bir otağı. Bura isə mənzilin mətbəxidir. Çox geniş bir mətbəximiz var. Gördüyünüz kimi bahalı mətbəx meyveli yığılıb. Yəni. Mənzil özü üçün ev sahibi təmir edib, satmaq qərarına gəlib. Gördüyünüz kimi ən əsası mətbəximizdən də eyvanımıza çıxışımız var. Geniş eyvanımız var. Bütün döşəmə laminatla döşənilir, laminatın alt hissəsindən dik vurulub, çox keyfiyyətli təmir olunub. İndi isə digər otaqları yenə sizə təqdim edeyim. Bura bizim ikinci sanitar qovşağımızdır. Geniş sahəsi var həmçinin sanitar qovşağın. Aksesuarlarla təhsis olunub.
Bura bizim yani holumuzdur, holumuzun bir hissəsidir. Bura isə digər yataq otağıdır. Digər yataq otağı da genişdir, yəni. Əziz izləyicilər, kanalımıza abunə olaq. Kanalımıza abunə olaq ki, yeni satışa çıxan mənzillərin dərhal xəbərdar olaq. Mənzilimiz qanuni 3 otaqdır, 130 kvadrat sahəyə malikdir. Mənzilin sənədi çıxarış qupçadır. Mənzilin hər qiymətə satılır, kreditdə satılmır. Mənzil ipotekaya yararlıdır. İpotekası təsdiqlənən şəxslər mənzili ipotekaya asanlıqla sala bilərlər. Mənzilin qiyməti aşağıda şərh bölməsində qeyd olunacaqdır. Həmçinin əlavə nömrəsi. Videomuzu izləyər üçün təşəkkürlər. Yeni videoda görüşənədək.